Salam əziz tamaşaçılar, dərs saati verilişi Hədəf Liseyin dəstəyi ilə efirdədir. Riyaziyyatdan bugünkü mövzumuz düzbucaqlı, kvadrat və trapesi olacaq. Keçən dərsimizin davamı olaraq dördbucaqlının digər növlərinə baxaq. Deməli, düzbucaqlıya baxaq. Düzbucaqlıya tərif verəndə, düzbucaqlı da yenə paralelogramın bir növüdür. Bütün bucaqları düzbucaq olan paralelograma düzbucaqlı deyilir. Deməli, deyə bilərik ki, bütün düzbucaqlılar paralelogramdır. Və bütün bucaqlar 90 dərəcədir. Düz bucaq dediyimiz 90 dərəcədir. A bucağı, B bucağı, C bucağı və D bucağı hamısı birlikdə 90 dərəcədir hər biri. Xassələrinə baxaq. Paralelogramda olan bütün xassələr burada da keçərlidir. Özünə məxsus olan xassələr var, onları xüsusilə bildirəcəm. Deməli, qarşı tərəfləri paralel və bərabərdir. Bu xassə paralelogramda da var idi. Paralelogramda da var idi bu xassə və burada da paralellikləri gəlin qeyd edək. BC tərəfi ilə AD tərəfi paraleldir. AB tərəfi ilə DC tərəfi paraleldir. Burada da qeyd olunub. AD və BC bərabərdir. A'dırsa, onda burada A'dır. AB və CD bərabərdir. Onda burada B olacaq. Aydındır ki, perimetri tapmaq üçün 2A və 2B olacaq. Bütün tərəflərin cəmidir. Oradan da 2-ni mötərizə xaricinə çıxardanda 2 vurulsun, A üstə gəl, B bərabərliyini alırıq. Belə bir nümunəyə baxaq. Perimetri 16 cm olan düzbucaqlının bir tərəfi digər tərəfindən 3 dəfə böyükdür. Deməli, bir tərəfi digər tərəfindən 3 dəfə böyükdür. Biz də bilirik ki, uzunluq enindən böyük olur. Onda belə deyək, eni x deyək, uzunluğu ondan 3 dəfə böyük olduğuna görə 3x deyək. Perimetr düsturunu yazaq. Deməli, nə idi? 2 vurulsun. A üstə gəl B. Biri x-di. Biri də 3x-di. Bərabər olmalıdır 16-ya. Bərabər edirik 16-ya. Buradan da 2 vurulsun 4x, 8x bərabərdir. X-i də buradan 2 tapırıq. Və böyük tərəfini tapın deyir. Böyük tərəf təbii ki uzunluqdur. Onda o da olacaq 6. 3-ü 2-yə vuranda 6 cm olacaq. Digər xassələrinə baxaq. Düzbucağın diaqonalları bərabərdir. Bu, sırf düzbucağın özünə olan aid xassədir. Bu, paralelogramda belə deyildi. Romda da belə deyildi. Onda AC və BD diaqonalları bir-birlərinə bərabər olacaq. Yenə burada da kəsib yarıya bölmə məsələsi var. AU, CU, BU və OD hamısı bir-birinə bərabərdir. Çünki diaqonallar bərabərdir və diaqonalın yarısı olur. Sahələr burada da keçərlidir. Paralelogramın diaqonalları onu 4 bərabər sahəyə ayırır. S1, S2, S3, S4 bərabərdir. S, A, B, S, D bölünsün 4. Düzbucaqlının xassələri, düzbucaqlının diaqonalı və tərəfləri arasındakı aşağıdakı münasibət doğrudur. Bunu biz Pifaqor teoreminə görə yazırıq. Bunu əslində bilməsək belə, Pifaqor teoreminə görə burada bir düzbucaqlı üçbucaq var. Bu düzbucaqlı üçbucaqda diaqonalın kvadratı bərabərdir tərəflərin kvadratları cəminə. Belə bir misalımız var. Düzbucaqlının diaqonalları 60 dərəcəli bucaq altında kəsişirlər. Baxın, düzbucaqlının diaqonalları iki bucaq altında kəsişir. Biri kör bucaqdır, biri iti bucaq. Aydındır ki, 60 dərəcə iti bucaqdır. Onda 60 dərəcə iti bucaqdırsa, bura 60 dərəcə olacaq. Bura 60 dərəcə olduğundan və diaqonallar yarıya bölündüyünə görə biz oturacağa biçik bucaqların 60 olduğunu görəcəyik. 60 dərəcə, 60 dərəcə. Onda buradakı bu üst bucaq bərabər tərəfli üst bucaq olacaq. Çünki bütün bucaqları 60 dərəcədir. İndi baxa görə davamında bizdən nə istəyir? Diaqonal və kiçik tərəfin cəmi 24-dür. Diaqonal və kiçik tərəf. Baxın, kiçik tərəf A'dır. Bunlar da hamısı A'dır. Onda diaqonalda 2A olacaq. Deməli, diaqonal və kiçik tərəf. Kiçik tərəf A'dır. Bərabərdir 24-də. 3A 24-dürsə A olacaq 8. Kiçik tərəfini tapın dedi. Biz də A bərabərdir 8 tapdıq. Düzbucaqlının xaricinə çevirəcəkmə olur, daxilinə çevirəcəkmə olmur. R bərabərdir D bölünsün 2-dir. Yəni, buradan görürük ki, bu çevrənin diametri diaqonalla üst-üstə düşür. Və belə bir nümunəmiz var. Radiusu 2,5. Radiusu 2,5 isə deməli, biz buradan diaqonalı tapa bilərik. 2,5, 2,5 və radius olacaq 5. Az əvvəl dedik ki,
Çevrenin daxilinə tərəfləri 3-4 nisbətində olan düz bucaqlı çəkilmişdir. Düz bucaqlı, burada biz düz bucaqlı 3 bucaq kimi baxa bilərik. Yəni 3K kvadratı üstəcə 4K kvadratı bərabərdir. Hipotenuz isə diagonaldır, 5'dir. 5'in kvadratı da 25'dir. Buradan da 9K kvadrat üstəcə 16K kvadrat bərabərdir 25'e. Buradan K kvadratını 25K kvadrat bərabərdir 25 olduğuna görə K kvadratını 1 tapırıq. Demək ki, K'da neymiş? 1 imiş. Düzbucağın tərəfləri onda 3K, 4K olduğuna görə hər biri 3 və 4'dür. Çünki 3 vurulsun 1, 3 eləyir, 4 vurulsun 1 də yenə 4 eləyir. Digər növləri, yəni paralelogramın digər növü kvadratdır. Bütün bucaqları düz bucaq olan romba kvadrat deyilir. Nəyə görə romba deyirik? Çünki kvadrat da romda olduğu kimi bütün tərəfləri eynidir. Romda bucaqlar bərabər deyil, amma burada isə bərabər. Yəni A bucağı, B bucağı, C bucağı və D bucağı 90 dərəcəyə bərabərdir. Xassələri, kvadratı bütün tərəfləri bərabər olan düz bucaqlıdır, həm də belə deyə bilərik. Perimetri bütün tərəfləri bərabər olduğuna görə 4A olacaq. Kvadratın diagonalları isə bərabərdir. Perpendikulyardır və kəsmə nöqtəsində yarıya bölünür. Perpendikulyarla bərabərlik. Bunlar digər fiqurlarda da var idi, romda da var idi, düzbucaqda da var idi. Yəni AC bərabərdir BD bərabərdir D-yə və bütün diagonallar kəsişirlər AO, CO, BO, DO bərabərdir diagonalın yarısına. Sahədə də yenə eynidir. S1, S2, S3, S4 bərabərdir S, A, B, C-də bölünsün 4. Yəni ümumi sahəni verəndə hər bir sahəni tapmaq üçün 4-ə bölmək kifayətdir. Özünə məxsus olan, yəni düzdür, romda da var idi bu. Diagonallar perpendikulyardır və bucaqlarının tənbölənidir. Burada isə tənbölən olduğuna görə, tənbölən, yəni bucaqları biz dediyi az əvvəl 90 dərəcədir, tənbölən də onu yarıya böləndə 45-45 dərəcə olacaq. Artıq bu bəllidir. Hər biri 45 dərəcədir. Yəni burada da qeyd elədiyimiz kimi CBD ilə DBA bərabərdir bucaq B-nin yarısı. Yəni bucaq B-də 90 olduğuna görə 90-ın yarısı 45 dərəcədir. Və diagonalı tapmaq üçün yenə biz Pifaqor teoremini istifadə edə bilərik əslində. Oradan da taparıq ki, D bərabərdir A kök altında 2. Belə bir nümunəyə baxaq. Perimetri 16 cm olan kvadratın diagonalını tapın. Perimetri 16-dırsa, P bərabərdir 4A bərabərliyindən. O da bərabərdir 16. Buradan A-nı tapa bilərik. A eləyəcək 4. A 4-dürsə, bunlar hər biri 4-dür. Az əvvəl diagonal üçün dedik ki, D bərabərdir A kök altında 2. Diagonalı bizdən istəyir A kök altında 2. A-mız 4-dür, 4 kök altında 2. Buradan cavab tapılır. Yenə deyirəm, burada Pifaqor teoreminin də tapa bilərdik. Kvadratın daxilində və xaricində çevrə çəkmə olur. Bu sadəcə kvadratda belədir. Digərlərdə fikir verdisə, birinin daxilində çəkmə olurdu, birinin xaricində çəkmə olurdu. Paralelogramda heç birinə çəkmə olmur. Amma burada isə həm daxilində, həm də xaricində çevrə çəkmə olur. Kvadratın daxilində çəkmiş çevrəyə baxanda görürük ki, tərəfin yarısını. Baxın, bunu biz uzatsaq, uzadıb birləşdirsək, bu diametr elə BC və AD və digər tərəflərlə eyni olur. Deməli, xaricində çəkilmiş çevrənin radiusunu tapmaq üçün tərəfi yarıya bölmək kifayətdir. Kvadratın xaricində çəkilmiş çevrə isə yenə düzbucaqlıda olduğu kimi diagonalla üstə düşür diametr. BD diagonaldır, həm də diametrdir. Onda radiusu tapmaq üçün diagonalın yarısını tapmaq bəs edir. Və burada da diagonal A kök altında 2 olduğuna görə A kök altında böyle 2 kimi də tapmaq olur. Yəni, bəzən bizə diagonalı verib radius istəyə bilər, bəzən də bizə tərəfi verib radius istəyə bilər. Bu düsturundan hər iki halda da cavab biz tapa bilərik. Dörd bucaqlının digər növlərindən trapesiyaya baxaq. Trapesiya isə paralelogram sinfindən olanlardan fərqlənir. Çünki paralelogram sinfindən olanlar qarşı tərəfləri paralel idi onların hamısında. Hər iki qarşı tərəfi paraleldir. Amma trapesiyada isə bu belə deyil. Trapesiyada isə
yalnız iki karşı tarafı paralel olan dört buzağlıya trapeziye deyilir. Yalnız iki karşı tarafı. Buna dikkat edin. Bakın. Yalnız iki karşı tarafı. AD ve BC. AD ve BC paraleldir. Diğer taraflar ise paralel değil. Yani AB ve CD burada da gördüğünüz gibi birbirlerine paralel değil. Burada trapeziyanı biz araştıranda göreceğiz ki AD ve BC oturacaklarda buna dikkat edin. Misallarda çünkü verilende bize deyirlər ki oturacaklar bu kıymetlerdir. Ne bileyim yan taraflar ise diğerdir. Bunlara dikkat edin. AB ve CD ise yan taraflardır. AB ve DC ise yan taraflardır. Gəlin başlayaq trapeziyanın xassələrinə. Trapeziyanın xassələri, trapeziyanın yan taraflarına bitişik buzaqlar 180 dərəcəyə bərabərdir. Səbəbini də paralelogramda biz demişdik. Baxın, bir tərəfə bitişik buzaqlar. B və A. Burada iki tərəf paraleldirsə, həm də ki bir tərəfli buzaqlar deyək. Daxili bir tərəfli buzaqlar. 7-ci sinifdə keçirilir. Daxili bir tərəfli buzaqlara görə A buzağı ilə B buzağın cəmi bərabərdir. C buzağı ilə D buzağın cəmi o da 180 dərəcədir. Trapeziyanın orta xətti. Trapeziyanın orta xətti onun oturacağına paraleldir və yan tərəflərini yarıya bölür. Baxın, trapeziyanın MN orta xətti. MN orta xətti yan tərəfləri yarıya bölür. Yəni AB yan tərəfini iki hissəyə bölür. Gəlin bunu bir xəttlə göstərək. AM ilə BM bərabərdir bir-birinə. Və CD yan tərəfini isə yenə iki hissəyə ayrılır. Bunu iki xəttlə göstərək. Çünki biz də yan tərəflərin eyni olduğu bilinmir. Və orta xətti tapmaq üçün isə oturacaqların cəminin yarısıdır. A oturacağı üstə gəl B oturacağı bölünsün 2. Biz trapeziyada həm diagonallarını, həm də orta xətti çəksək, burada belə bir bərabərliklər alacaq. Misalların həllində bunlar qabağımıza çox çıxacaq. AC diagonalı və BD diagonalı. Diagonallar haqqında biz daha əvvəldə danışmışıq. Diagonal iki qarşı təpəni birləşdirəndə yaranır. Və burada fikir verirsinizsə, bir neçə parça yarandı. MY parçası, NF parçası, sonra desək MF olacaq, YM parçaları. Bunlara fikir verək. MY ilə FN-i tapmaq üçün MY ilə FN-i tapmaq üçün BC, yəni B-ni yarıya bölmək kifayətdir. Nəyə görə? Səbəbini də deyək. Baxın, burada BAC 3 bucağında MY orta xətt olur. Və onun oturacağı BC olduğuna görə 3 bucaq mövzusunda biz orta xətt haqqında danışmışıq. Orada demişik ki, orta xətt oturacağın yarısına bərabərdir. Yəni BC-nin yarısı bizə MY-ni verir. Həmçinin FN də yenə bu üç bucağın BDS-nin orta xəttidir. BDS-nin də oturacağı yenə BS-dir. Yəni onun da yarısı FN-ə bərabər olur, həm də MY-yə bərabər olur. Həm də burada bir məsələyə də diqqət eləyək. YF, içərdəki balaca parça. Onu tapmaq üçün isə oturacaqların fərqinin yarısıdır. Diqqət eləyək. AD çıxılsın, BC bölünsün 2. İndi belə bir nümunəyə baxaq, orta xəttə aid olan bir nümunədir. Orta xətt C-dir, burada C qeyd edək. Oturacaqlar isə AB olarsa, trapeziyada belə bir bərabərlik bizə verilib. 2A üstə gəl 2B, sıxılsın C bərabərdir 15-dir. İndi gəlin orta xəttin xassəsini yadımıza salaq. Orta xətt nə idi? Orta xətt oturacaqların cəminin yarısı idi. Gəlin yazaq. C bərabərdir. A üstə gəl B bölünsün 2-yə. Çarpaz vursa 2C bərabərdir A üstə gəl B-yə. Bizdə verilən bərabərliyə diqqət edək. Orada 2A 2B var. Oradan 2-ni mötərizə xaricinə çıxardıram. A üstə gəl B çıx C bərabərdir 15-yə. Baxın, buradakı bərabərliyə görə yazdım. İndi A üstə gəl B-nin yerinə 2C yaza bilərəmmi? Yaza bilərik. Çünki A üstə gəl B 2C-yə bərabərdir. Orta xəttin xassəsinə görə. Yazanda burada eləyəcək 2 vur 2C, 4C, çıxılsın C, bərabərdir 15-ə. Buradan da 4C-dən C çıxanda 3C bərabərdir 15. 3C bərabərdir 15. C olacaq 5. Bizdən də C-ni tapın deyir. Orta xəttimiz oldu
15. Devam edelim. Trapeziyanın xassələrindən. Əgər diagonalların kəsmə nöqtəsindən hər hansı bir PQ düz xətti çəksək, parçanı çəksək və həmən o PQ BC-yə və AD-yə paralel olarsa, onda PQ-nü tapmaq üçün 2 vurulsun oturacaqların hasili bölünsün oturacaqların cəmi. Burada da PO və OQ bərabər olur bir-birinə. O da ki PQ-nün yarısıdır. Yəni bununla bu bir-birinə bərabər olur. Tapmaq üçün isə 2AB bölünsün A üstə gəl B üstündən istifadə edəcək. Trapeziyanın yan tərəfə bitişik bucaqların tənbələrləri perpendikulardır və orta xətt üzərinə kəsilirlər. Niyə, nəyə görə perpendikulardır? Bunu deyək. Tənbələn olduğuna görə bunların hər birinə alfa deyək. Aydındır ki, 2 alfa ilə 2 betanın cəmi 180 dərəcədir. Çünki trapeziyanın xassələrində dedi ki, bir tərəfə bitişik bucaqların cəmi 180 dərəcədir. Onda hər tərəfi 2-yə bölsəm, alfa üstə gəl beta bərabərdir 90 dərəcə alınacaq. Və bu ancaq və ancaq düz bucaqlı 3 bucaqda mümkündür ki, 2 bucağın cəmi 90 olsun. Çünki artıq o biri bucaq 90 dərəcə olmalıdır. Çünki 3 bucağın daxili bucaqları cəmi 180 dərəcədir. Və beləliklə də buranın 90 olduğunu biz ispat etmiş olduq. Və bunlar orta xətt üzərində kəsişirlər. Burada diqqət, misalların hərlərində bunlara diqqət edəcək. Trapeziyanın diagonalları. Trapeziyanın diagonalları və tərəfləri arasındakı aşağıdakı münasibət doğrudur. D1 kvadrat üstə gəl D2 kvadrat bərabər olur S kvadrat üstə gəl D kvadrat üstə gəl 2AB. Bu misalların həllərində istifadə olunur. Belə bir nümunəmiz var. Trapeziyanın diagonalları onun böyük oturacağına bitişik bucaqlarını yarıya bölürlər. Baxın, diqqət eləyək. Trapeziyanın diagonalları onun böyük oturacağı. Böyük oturacağı dediyimiz buradır. Yəni bunu ABCD kimi adlandırsaq, AD böyük oturacaqdır. Bucaqları yarıya bölmək nə deməkdir? Tənbölən deməkdir. Yəni o diagonallar onun böyük oturacağına bitişik bucaqları yarıya bölürlərsə, onda bura alfa, alfa, bura beta, burada beta olacaq. Trapeziyanın perimetri 50-dir. Bütün tərəflərin cəmi, yəni ABCD hamısı bir də 50-dir. Onu birinci qeyd eləyək. A üstə gəl, B üstə gəl, C üstə gəl, D bərabərdir. 50 cm. Oturacaqların fərqi 10 olarsa. Oturacaqlar dediyimiz A çıx B. Yəni böyük oturacaqdan kiçik oturacağı çıxıb bərabər eləyirik 10 cm. İndi biz burada bu tənbələnlərə diqqət eləməliyik. Nəyə görə? Əgər bura alfadırsa, baxın bunlar paralel düz xətlər olduğunu görə. Bura alfadırsa, burada alfa olacaq. Alfa, alfa olacaq. Onda burada nə göründü? Gördü ki, bunlar bərabər yanlı üç bucaqdır. Onda B ilə S bir-birinə bərabərdir. B bərabərdir S. Həmçinin, bura beta atsa, burada beta. Gördü ki, B həm də D-yə bərabərdir. Demək ki, bu üç nəsi bir-birinə bərabərdir. B bərabərdir D-yə. Bunu da gördü ki, B, S, D, üçü də bir-birinə bərabərdir. Onda mən üçünün yerinə də B yaza bilərəm də. B, B, B. Buradan da B, A-nı tapsam, A bərabərdir 10 üstə gəl B. Yəni, bütün hamısını B ilə ifadə edirəm. A-nın yerinə 10 üstə gəl B yazıram. B-ni saxlayıram yerində. S-nin yerinə də B yazıram. D-nin yerinə də B yazıram və 50-yə bərabər eləyirəm. 4B bərabərdir 40. 4B bərabərdir 40 olarsa, B isə 10 olacaq. Bizdən nə istəyir? Böyük oturacağını. Bizdən A-nı istəmir. Böyük oturacağı istəyir. Böyük oturacaq nə idi? 10 üstə gəl B idi. Yəni, böyük oturacaq A idi. A da olacaq 20. Böyük oturacaq da beləliklə buradan tapmış olduq. Bərabər yanlı trapeziya. Trapeziyanın növləri var. Digər fiqurlarda bu yox idi. Bərabər yanlı trapeziya dediyimiz yan tərəfləri bərabər olan trapeziyaya bərabər yanlı trapeziya deyilir. Yəni AB ilə DC bərabərdir. Bucaq A ilə bucaq D, bucaq B ilə də bucaq C. Yəni oturacağa bitişik bucaqlar bərabərdir. Bərabər yanlı trapeziyanın diagonalları da bərabərdir. AC diagonalı BD diagonalına və təbii ki bunlar artıq bölünmələri də bərabər olacaq bir-birinə. Bərabər yanlı trapeziyanın hündürlüyü. Burada diqqət eləyək.
Bərabərinə trapezin diagonalları perpendikular olarsa, hündürlüyü orta xəttə bərabərdir. Yəni, AC, BD-yə perpendikulardırsa, onda hündürlük orta xətt eynidir. Və orta xətti necə tapırdıq? Oturacaqların cəminin yarısı. AD üstü gəl, BC bölü 2. Və burada diqqət edək, yalnız bərabəryanlı trapeziyanın xaricində çevrə çəkmək olur. Hündürlükləri çəksək bərabəryanlı trapeziyada, BY hündürlüyü, CF hündürlüyü və buradakı AY və FD parçaları olacaq oturacaqların fərqinin yarısı və AF, YD, yəni AF budur, YD də budur, M-in. Üçü də eynidir, orta xəttə bərabərdir. Bu da bərabəryanlı trapeziyanın xassələrinə aiddir. Belə bir nümunəyə baxaq. Bərabəryanlı trapeziyada kör bucaq təpəsindən çəkilmiş hündürlük. Burada çəkmişik, kör bucaq dediyimiz B və S bucağıdır. S-dən də çəkə bilərdik. Hündürlük böyük oturacağı 7 və 49-a bölür. 7 buradırsa, hamısı bir yerdə 49-dur bu hissə. Bura 49-dur. Bizdən nə istəyir? Trapeziyanın kiçik oturacağını. Çox sadə bir sualdır. Buradan digər hündürlüyü çəksək, bura 7 olduğuna görə burada 7 olacaq. 49 ümumi olduğuna görə 49-dan da 7 çıxanda 42. Bunlar da paralel olduğuna görə BC və YF bir-birlərinə bərabər olur. Düz bucaqlı trapeziya. Tərif. Yan tərəfi oturacağa perpendikulyar olan trapeziya. Yəni adından da bəllidir ki, burada düz bucaq olmalıdır. Perpendikulyar olan trapeziya düz bucaqlı trapeziya deyilir və B və A bucağı burada 90 dərəcəyə bərabərdir. AD perpendikulyardır AB-yə, o da perpendikulyardır BC-yə. Bucaq S ilə bucaq D-nin cəmi. Bucaq S ilə bucaq D-nin cəmi 180 olur. Səbəb nədir? Səbəb budur ki, 2 dənə 90 dərəcə, ümumi 360 dərəcə idi. 2 dənə 90 da 180 elədiyinə görə 360-dan da 180 çıxanda eləyəcək 180 dərəcə. Düz bucaqlı trapeziyaya aid olan belə bir maraqlı xassə var. Bunu üç bucağın oxşarlığından isbatını vermək olar. Düz bucaqlı trapeziyanın diagonalları perpendikulyar olarsa, aşağıdakı münasibət doğrudur. Yəni AB kvadratı bərabərdir AD vurulsun BC. Yəni hündürlük deyə bilərik. Hündürlüyün kvadratı bərabərdir oturacaqlarının hasilinə. Nisbət olaraq da verə bilərik ona, eyri cavab çıxacaq onun üstə. Belə bir nümunə var. Sırf bundan əvvəl dediyimiz xassədən biz istifadə edərək bunun cavabını tapırıq. Diagonalları qarşılıqlı perpendikulyar. Buna diqqət edin. Əgər diagonallar qarşılıqlı perpendikulyar deyilsə, bundan əvvəlki dediyimiz xassə ödənilmir. Yəni istənilən düz bucaqlı trapeziyada bu doğrudur deyə bilmərik. Diagonallara qarşılıqlı perpendikulyar olan düz bucaqlı trapeziyanın oturacaqları 27 və 3-dür. Trapeziyanın hündürlüyünü tapın. Hündürlük baxın, bu da ola bilər, AB də ola bilər. Yəni bu qarışdırmı, eynidir. AB ilə bu SH hündürlükləri eynidir. Paralel olduğuna bir-birinə bərabərdir. Yəni AB bərabərdir SH-a. Bəzən burada qarışdırırlar. Və AB-nin tapılmasını biz bilirik. Az əvvəl biz xassə qeyd elədik. Dedik ki, AB kvadratı bərabərdir oturacaqlarının hasilinə. AD, BC. AD olsun BC. İkisi də var bizdə. AB kvadrat bərabərdir 3 vurulsun 27-yə. Bu da 81 eləyir. Onda AB kvadratı 81 olarsa, AB isə 9 olacaq. AB bərabərdir 9 sm. Riyaziyyatdan bugünkü dərsimiz bu qədər. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyin dəstəyi ilə hazırlanır. Sağ olun.